Azərbaycan şahsiyyətinə salam. Vətən müharibəsindən sonra və eləcə də onun getdiyi bir dövrdə bir sıra məqamlar var idi ki, onlar da diqqətimizi cəlb eləyirdi və söhbət təbii ki, bayraqdarlar ətrafında gedir. Bəlli məsələdir, bayraqdar pualları Qarabağ müharibəsində özünə əməlli başda ad qazandı digər ki, məs oyunla da bağlı bir sıra çəfinlər ortalığa çıxmağa başladı. Kanada dərhaldir ki, yox, bəs həmin o dronlar Qarabağ müharibəsində istifadə olunduğundan mən Türkiyəyə müəhidlik vermək istəmirəm, vermətdə. Amma bütün bunların heç birinə bax, mərak, bayraqda döyüşdü, hələ də döyüşür, istehsal da olunur, çünki əgər mühərrik yoxsa bu demək deyil ki, ümumiyyətlə mühərrik yoxdur, var. Digər ki, Kanada'nın ümumiyyətlə son zamanlar bir sıra məqamlarda özünün ikinci standartlarını göstərməsi bir sıra suallar doğurur. Bu hətta koronavirusla bağlı peyvəndlərə də aiddir. Bu barədə təbii ki, danışıqlar baş vermişdi və bəlli olmuşdu ki, Kanada lazımından artıq peyvənd yığır, alır, yığır, ehtiyatla saxlayır. Niyə? İkili standart bütün bunlar istiqamətlə danışma niyyətiniz var və elə-elə xüsusda ki, Kanadanın Azərbaycanla olan münasibəti müharibədən sonra. Hərbi ekspert Ramil Məmmədli bu günləri bizim studiyamızdadır və Ramil bəyiminə bu istiqamətə danışma niyyəti var. Ramil bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Ramil bəy, belə məsələ müharibə yoxsa boydürmək də ölkənin yoxdur, hər şey deyə bilər, amma hər halda biz müharibə dövründə belə artıq bizim yəni ilk günündən açıq-aşkar açıq, üstünlüyümüz hiss olunduğundan bir sıra ölkələrin Azərbaycanla qarşı olan münasibəti bu və ya digər dərəcədə dəyişdi. Amma fakt dəyişdi. Nə baş verdi? Niyə niyə görə məhz Azərbaycanın Qarabağ istiqamətində belə uğur qazanması qışqıq yaradır? Nə baş verir? Məsələ burasındadır ki, ümumiyyətlə söhbət Kanadadan düşmüşkən, onu qeyd etmək lazımdır ki, Kanada, Fransa, e diyasporunun Fransa cəmiyyətinin, Fransa mədəniyyətinin ən çox təşəkkül tapdığı ölkələrdən biridir Amerika. Və buna görə də məs bunun məntiqi davamı olaraq ermənlərin, erməni diasporunun lobbisinin orada imkanları geniş şəkildə yer alır. Əlbəttə ki, müdafiə sənayesi sahəsində həyata keçirilən layihələrdə Bu kiçik məqamlar öz yer yer tapmamalıdır, əsas götürülməməlidir. Lakin nədənsə Kanada çox kritik bir məqamda nəinki Türkiyə ilə, hətta Azərbaycanla və bununla da gələcəkdə bu sahədə hər hansı bir əməkdaşlığa can atan ölkələr qarşısında bir narahatlıq yaratdı, bir sədd çəkdi. Yəni Azərbaycan vətən müharibəsində istifadə etdiyi bayraklar TB2 pilotsuz uçuş aparatına görə Türkiyəyə və Türkiyənin həmin şirkətinə embargo tətbiq Hı -hı. olundu və mühərriklər həmin şirkətə verilmədi. Amma e, Türkiyə buna qədər artıq belə problemlərlə rastlaşmışdı. Mən misal çəkə bilərəm. Məsələn, e, bir e, 2000-ci ilin əvvəllərində Türkiyəyə yeni döyüş e, döyüş gəmilərinin istehsalına, tikintisinə başlayarkən məs Fransa'nın ə, Naval hə. şirkəti, yəni köhnə adı keçib əvvəllər DNS adlanırdı. Naval şirkəti ə, mühərriklərin verilməsi ilə bağlı bu ə, ə, demək aracı şirkəti idi, yəni vasitəçi şirkəti idi. Çünki birbaşa alınma həyata keçirilməmişdi. Həmin satışın həyata keçirilməsini dayandırdı. Nəyə görə dayandırdı? Azərbaycan həmin Türkiyənin gəmi tikinti şirkəti ilə müqavilə bağlayıb gəmi almaq istəyirdi. Və belə tə tələb qoyuldu ki, biz bu gəmilərin, bizim mühəndislərimiz olan gəmilər üçüncü bir ölkəyə, digər ölkəyə satıla bilməz. Və ona görə də artıq Türkiyə bu məsələdə bir neçə dəfə o deyir, palçığa batan Hı -hı. Ə, təcrübəli olar prinsipi ilə yanaşsaq, və Türkiyə bu məsələdə artıq ə, məlumatlı idi, yəni tədbirli idi, daha Hı -hı. dəqiq desək, tədbirli idi və bu tədbirli olduğuna görə də bu problemdən kritik məqamda yayana bildi və problem problem artıq geniş miqyas, qlobal miqyas almadı və şirkət öz fəaliyyətini davam etdirdi, istehsal həyatına keçirdi. Yəni müharibə həm dostlarımızı bizə tanıtdı, həm düşmənlərimizi bizə tanıtdı. Nəyin ki bizə tanıtdı. Bizim timsalımızda belə problemlərlə qarşılaşa biləcək ölkələr ölkələri də artıq ayıldı. Deyək ki, məsələn, Ukrayna, Hı -hı. gələcəkdə Gürcüstanı və ya xodda Moldaviyanı hansı ki, Dinestriyanı problemlə ə, ə, başı qarışır. Bu tipli ölkə, bu cür ölkələri, bizim taleyimizi yaşayan ölkələri artıq məlumatlandırdı ki, Kanada ilə kritik məqamlarda, ə, kritik məqamlarda hərbi sənaye sahəsində əməkdaşlıq etmək olmaz. Əlbəttə etiraf etmək lazımdır. Mühərrik istehsalı çox çətin istehsaldır. Hı. Yəni ə, ə, hər hansı bir hərbi vasitənin məhsulun ə, karkasını, yəni yığmaq olar, dizaynını hazırlamaq Hı. olar, amma onun mühərrikini və digər o ə, texnoloji detallarını hazırlamaq olduqca çətindir. Amma artıq ə, belə hallar, o belə bir misal var, atalar misalı var bizdədir. Pis qonşu insanı adamı həcadət edər. Yəni belə bir şey deyirlər. Hə, bu pis qonşuluq, pis Hı. əməkdaşlıq artıq Türkiyəni ə, belə hallardan ə çıxmaq üçün özünün mühərrik istehsalına başlamasına bir stimul yaratdı. O cümlədən də Azərbaycan belə məqamlarda çətin vəziyyətə düşməmək üçün artıq yəqin ki, gələcəkdə öz tədbirlərini həyata keçirəcəkdir. Mən həm də ə, həmişə bir qayda ola belə problemlər yarananda mən həm də nəyə fikr verəm? Düzdür, mən qətiyam buna əsas kimi görmək istəmirəm. Amma məndə belə təəssürat yaranır ki, bir qayda olaraq dünyada müəyyən güc və söz sahibi olan ölkələr Adətən bizim istiqamətdə, bizim böyük regionu götürürəm, şərq, qərb və Asiyanın şimalı cəhbi fərqləməz. Mən həmin istiqamətlərdə müsəlman dövlətlərində baş verən problemlərdə bir qayda olaraq həmin dövlətlərin daha çox məğlub duruma düşməsi sanki hansısa bir plüs yaradır həmin ölkələr üçün. Azərbaycan bu istiqamətdə bəlkə də yeganə ölkədir ki, qalib gəldi. Diqqətlə baxsaq hansı ölkələrdə hərbi əməliyyatlar gedib kim hansı vəziyyətə düşüb və bütün bunların fonunda Azərbaycanın həqiqətində lider ölkə kimi qabağa çıxması və çox uğurlu hərbi əməliyyatlar aparması, onun istəyə başqa ölkələrlə sıx hərbi əməkdaşlığı, bunun öz effektivliyini göstərməsi, sanki digər istiqamətləri, digər dinə xidmət edən, yenə də deyirəm, mən istəməzdim bunu səsləndirəm, amma onlarda sadəcə bir qıcıq yaradır. Hətta bu həddə yetirib çataraq mümkündürmü? Əslində İlqar bəy Kanada bizim kritik məqamda müharibə dövründə oyun qaydalarını pozmuş oldu. Hı -hı. Bu hansı oyun qaydaları idi? Mən sizin dediyiniz məqama xüsusi toxunacağam. Bu hansı qayda idi? 1994 94-cü ildən başlayaraq Azərbaycan Qərbə inteqrasiya yolunu tutdu. Və 97-ci ildə artıq Azərbaycan və NATO əlaqələri tam olaraq formalaşma mərhələsinə keçdi. Sonrakı dövrlərdə Azərbaycan ordusu, silahlı qüvvələri, yəni Azərbaycan əskəri NATO mundirində, NATO jeymində NATO-nun qərbim maraqlarını qorumaq üçün dünyanın bir sıra ölkələrində xidmət apardı. Yəni terrorçularla döyüşdü, separatçılarla mübarizə apardı və s. və elə bu qiymətləndirildi. Bu NATO rəhbərliyi tərəfindən, Qərb'in aparıcı ölkələri tərəfindən, Britaniya, Almaniya, Amerika tərəfindən qiymətləndirildi və bu günləri də bu münasibət var. Kanada isə bu qaydanı, bu oyunu pozdu bu hərəkəti ilə. Yəni Qərbə inteqrasiya edən bir ölkəyə qarşı, ə, ölkəyə qarşı bir ə, belə deyək, siyasi tərbiəsizlik etdi. Əh. Və bununla da əslində o bizə yox, həm də öz müttəfiqlərinə Qaribdə olan müttəfiqlərini deyək ki, Britaniyaya, Almaniyaya, İtaliyaya hansı ki, onlar Azərbaycanın e, milli maraqlarına, dövlətçilik mar dövlət maraqlarına əleyhinə hər hansı bir fikir səsləndirmədilər, əksinə dəstəklədilər. Məhs onların əleyhinə getmiş oldu və bununla da mən hesab edirəm ki, onlar da öz aralarında məsələlər Azərbaycan məsələsini, Qarabağ məsələsini müzakirə etdikləri zaman Kanada'nın etdiyi bu hərəkəti, bu addımı pisliyirlər pislilər çünki ə, bu Azərbaycanın qərbə olan tam etibarlığını azaltmış oldu Hı. hardasa. Bu məsələnin bir tərəfidir. Digər tərəfi isə qeyd etdiyiniz o dini amil, təbii ki, bundan keçmək olmur. Yəni bunun üzərindən ə, sakit şəkildə, laqeyd şəkildə keçmək mümkün deyil. Və ə, mən hətta bəzən elə bir fikir formalaşır ki insanda bəzi məqamlarda hətta o səlibçilik maraqları maraqları önə keçir bəzi Hı -hı. məqamlarda və məhz burada da türk müsəlman amili olanda, yəni tək müsəlman amili deyil, çünki tək müsəlman amili bunlar üçün bir problem deyil, yəni ərəb problem deyil. Amma Burda türk faktoru da olanda artıq bunlar bunu narahatlıqla qarşılayıblar. Çünki zaman, zaman qərb türk axınının narahatlığını yaşayıb, yəni hərbi nöqteyə nəzərən. O baxımdan bunlar bu axının öz fikirlərinin qarşısına almaq, yeni bir türk dilli dövlətin güclənməsi, regionda hərbi, siyasi, hərbi texniki gücə çevrilməsinin qarşısını almaq üçün sanki bir ə bir maneə atırlar ortaya. Amma düşünmürlər ki, artıq bu o dövr deyil və Azərbaycanın alternativ bazarları var. Yəni bu mühərriki mən səndən almaya bilərəm, bunu mən Pakistandan Hı. alaram, Çindən alaram, Ukraynada. Ukraynadan alaram. Yəni bu problem deyil artıq. Lazım gəlsə həmin ölkələrdən mütəxəssisləri çağıırıb özümdə bu istehsalı həyata keçirə bilərəm. Sadəcə olaraq ə, sadəcə olaraq yəni əvvəlcədən ə, əməkdaşlıq təklif edib sonradan buna problem yaratmaq da doğru deyil. Mən yaxşı xatırlayıram, 2016-cı ilin ə, ADEX sərgisində, Hı. müdafiə sənayesi sərgisində Bakıda keçiriləndə, keçirilən sərgidə Askan adında bir şirkət ə, iştirak edirdi. Bunlar öz zirehli maşınlarını Azərbaycana təqdim edirdilər. Bu maşınlar ə, brend olaraq Askan kimi Azərbaycanda təqdim olunmuşdu, amma Kanada istehsalı idi. Hı. Maşınların ana adı var, əsas adı var idi. Kanada istehsaldı. Amma bunlar e, o maşınları bizə satmaq istədilər. Zirehli, mırab e, hə. təyinatlı, minadan qorumalı maşınlar idi. Və belə təqdim edirdilər ki, sanki Kanada dost, qardaş ölkə e, əməkdaşlığına hazır olan bir ölkədir. Bu hadisə isə onu göstərdi ki, onların yalnız və yalnız marağı biznes marağıdır. Mhm. E, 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 belə deyək, mövsümü para, pul qazanmaq marağıdır və ona görə də onlar bu ıı, siyasi gedişlər etməyə çalışırdılar. Yaxşı ki də həmin o şirkətlə, yəni həmin o Kanada şirkəti ilə geniş miqyaslı bir əməkdaşlıq formalaşmadı. Çünki təsəvvür edirsiniz, Azərbaycan ordusu Qarabağda hərbi əməliyyat keçirir və həmin maşınların əsaslı təmirinə ehtiyac var. Qa. Çünki milyon dollarlarla pullar xərclənib, həmin maşınların təmirü üçün həmin şirkət Kanada şirkəti addım atmır. Belə problemlərlə qarşılaşa bilərdik. Ona görə də yəni bu bu cür ölkələrlə Kanada və onun kimi ölkələrlə ümumiyyətlə hərbi, strateji sahələrdə əməkdaşlığın həyata keçirilməsi lazım deyil. İlqar bəy bir məsələni dedim, ümumiyyətlə, ümumiyyətlə ən yaxşı, ən yaxşı hal milli istehsalın hərbi sənayədə stimullaşdırılmasıdır, daha genişləndirilməsidir. Hərbi sənaye yeganə sahədir ki, heç bir zaman ora çəkilən xərc sərmayə itmir. Yəni. Özün də istifadə edirsən, lazım gələndə satırsan da. Bax, ə, indi mən həmin o, məsələn Kanada-dan gətirdiyi o məqamları absurdaya səsinə qalsa bir balaca özüncü əsaslandırmalı çalışıram ki, bu bizim siyasətimizə uyğun deyil. Yəni mühərriklər satılması və həmin o mühərriklərin Qarabağ müharibəsində faktiki istifadəsi. Yaxşı, bəs belə olan halda sən silahı niyə düzəldirsənsə? Niyə satırsan? Məlum əsər ki, sənə halda silah var, atəş açmalıdır, kimsə məhv eləməlidir, kimisə maraqlarını qorumalıdır və digər tərəfdən, yaxşı, əgər Kanada <coughs> bu mühərriklərin Türkiyə satılmasına embargo qoyursa, ikinci tərəfdən Türkiyənin özünün hərbsənayeyisinə güclü təkan vermiş olur. O, o tərəfi də var. Onlar özləri başlanğıcla sürətlə işləməyə. Bəli, mən e, yaxşı e, biz xatırlayırıq həmin dövrü. 80-ci illərin sonlarında İran hərbi sənayesi belə güclü şəkildə inkişaf etməyə başladı. Hə. Səbəb nə idi? Çünki embargo idi. E, embargo idi. Bütün məhsullarla hərbi təyinatlı məhsulların satışına qadağan qoyulmuşdu İranə qarşı Hı. və onlar bunu həyata keçirdilər. Bu gün Türkiyədə həmin münasibət Nümayiş e, Türkiyəyə də həmin münasibət göstərilir. E, sətir altı mm -hmm. və yaxud da açıq şəkildə. İndi Kanada açıq şəkildə bunu biruzə verdi, amma Qərbin elə ölkələri var ki, Avropanın elə ölkələri mm -hmm. var ki, onlar həmin məhsulun satışına, birgə layihəsinə e, elmi bazasının inteqrasiyasını ümumiyyətlə mane olurlar. Açıq şəkildə demədən mane olurlar. Və belə olan təqdirdə artıq e, Türkiyənin və dolayısıyla elə Azərbaycanın özünün yeni məhsulların istehsalı üçün elmi bazasını formalaşdırmasına ehtiyac duyulur. Məsələn, Türkiyə uzun illər NATO üzvü olaraq hə. bir ə, bir rahatlıq hiss etdirdi ki, tankı ə, falan ölkədən hə. alıram, NATO ölkəsindən ə, hava hücumundan müdafiə sistemini digər ölkədən alıram və s. və elə. Və son nəticədə bu cəmi mühərriç ilə bağlı ortaya Hı -hı. meydana çıxan problem. Sonradan isə 6 ay tanklarının Hı -hı. yaradılması prosesində meydana çıxan problem, mühərrik məsələsində meydana Hı -hı. çıxan problem və və həmçinin digər məsələlərdə də belə belə artıq aydın olur ki, artıq belə aydın olur ki, bir mənalı olaraq qarşıya qoyulan məqsəd elmi bazanın inteqrasiyası, formalaşdırılması və milli istehsalın həyata keçirilməsidir. Bu kimi hallarla qarşılaşmamamız üçün Yalnız və yalnız milli müdafiə sənayesi kompleksinin inkişafına ehtiyac. Mən ə, tam razıyam. Bəli, bizim özümüzdə və isə Türkiyədə bizdə fərq eləməz, baza möhkəmlənməlidir. Amma mən hələ də Kanada nöqtəy nəzərindən baxıb o məntiqi başa düşməyə çalışıram. Nə istəyir. almaq istəyirdi bundan? Nə hə, istəyirdilər hə, ümumiyyətlə? O məntiqi tutmaq istəyirəm ki, məntiq o, məntiq budur sadəcə olaraq onlar satın alma qaydalarını pozdular. Çünki əvvəldən müqavilədə bu qeyd olunmamışdı. Ha. Mən şirkətlə məsələni də şirkətin açıqlaması var idi. Əvvəlcədən qərar verilməmişdi. Yəni müqavilədə yox idi ki, üçüncü ölkəyə bu məhsul satılarsa necə olacaq ha. və onlar qalib gələrsə, qalib gələrsə necə olacaq? Ümumiyyətlə bu ölkə hansı ölkə olmalı idi, onların da siyasəti yox idi. Ə, bu nöqteyə nəzərən ona görə də Türkiyə Ümumiyyətlə Kanada ilə bu sahədə əlaqələri kəsdil və itirən tərəfəsində Kanada oldu. Milyard dollarlarla ə, gəlir, gəlirdən əldən çıxdı. çıxdı bu müqabilədə Türkiyə özü o milyardı qazanır. Və ya hətta digər hansısa bir ölkə. Anladım. Mən minnətdaram sizə. Mən təşəkkür edirəm. Çox sağ olun, Çox sağ olurlar. Var olun siz. Hərbi ekspert Ramil Məmmədli Real TV-də bizim qulağımız idi və məsələn də Kanadanın ən sadə bir nöqtəyə nəzərdən baxanda söhbət ə, ən sadə deyirəm ə, əslində çox vacib məqamdır bayraqdarın mühəndislərlə bağlı olan imtina, embargo və ikili standartlar. Məs bu nöqtəyə nəzərdən baxanda həqiqətən də bəlli olur ki, bəli, istənilən halda biz yalnız və yalnız özümüzə və qardaş saydığımız, sözün əsl mənasında qardaş bildiyimiz ölkələrlə özüşümüzü qurmalıyıq. Əks təqdirdə digərlərinin işığına ümid eləmək olmaz. Salamat qalın. Əsaslıdır.